Bismillahirrahmanirrahim. Muhammed Kutup İslami Uyğunu Şərkiti namı kitabıda bunları yazıdı. Peygamber aleyhisselamın hayatında əməlləşkən real qanun yaşıb ki, cahiliyyət əqiqət çatırqa qarşı çıxıb, onun oruç qozqadı, təhdis aldı və zəhərlik gözünü tutdu. Bağırlıq çəkiləş, qorxutuş və topu qoşuşunu tutdu. Dəsləbki dəvətini fəqat az sandı kişilərlə qobul qıldı. İman onlarının qəlbində müstəhkəm oldu. Onlar cahiliyyət ki baş əkmək, onun varlıq zəngəşlikdir ki bədəz qıbərdi. Göz meydanında müstəhkəm durub, qaçı çikilmidi. Sınaq onlarının imanı texnik üçə etdi. Nəticədə onlar bunun bilən fütülləyi saflaşdı. Allah onlarını amanətini üstəgə ilişqa və bina qorub çıxışıq talıdı. Sınaq bir qanuniyyətdir. İnsanlar iman eytdiq, dəb qoş bilərlə sınanmayı qaldırılmaz dəb oynandıq. Onlardan bunun ötkərlərini biz əqiqdən sınadıq. Allah imanda rəsullarını və imanda yalanlarını çoxun bilədi. Müminlərini patlaş və düşmənlərini yoxdusunun bunun qanuniyyətdir. Bu, Allahın müminlərini olaraq yetkin musibət arxıq patlaşı və qapılarını yoxduluş üçündür. Sınaq və patlaş mutlis axılışıb, Allah onlarının qalbinin sahab və xalis qulqallıqını Allah və Allahın Peyğəmbəri üçün Peygamberi onlar üçün başqa ayaqlanıq məhsusun çöyünlük bulğalıqını Allah bilgən çağda Allahın yarışarıda onlarının gücünü zora etiş və insanlarını həqiqət dəyətik top-top bulub birinci qaniyyəti əmələ qaşıdı. Kitabın təfsirləri qızıqsanız, kitabın seti varsanız, ya ki YouTube kanalımızda əzab ışar qılıb, alınırsanız buludu. Allah paylaşılmanızı yaratırsınız.